Bazen insanın o kadar günahı var ki bir tane gözyaşı akıdır. İmam Zeynül Abidin Aleyhisselam buyurur ki tövbe eləmək aslında insanın içten, kalpten, ruhdan qırıla qırıla peşman olmalıdır. Eğer böyle olmasa Hazreti Ali Aleyhisselam'ın məsciddə karşılaştığı şəxs kimi olar. Hazreti Ali Aleyhisselam namaz kılır, görür ki bir nəfər geldi. Estağfurullah Rabbi ve tövbe elə, estağfurullah Rabbi ve tövbe elə, tez tövbe eləyir, istiğfar diliyir. Ali Aleyhisselam ibadetini bitirir, yaxınlaşır ona, o da tövbəsini bitirir. Deyir ki, nedir sən belə? Deyir, yani tövbe eləyirəm. Deyir, sən elə bir tövbe eləyirsən ki, sənin bu elədiyin tövbənin özünün tövbiyə ehtiyacı var. Belə tövbe olmur. İmam Zeynül Abidin Aleyhisselam buyurur ki, əslində tövbe eləmək, İnsanın içten qırıla qırıla peşman olmalıdır. Ola bilsin, heç diline tövbə sözünü gətirmir. Ama içten etdiyi əməl üçün elə bir peşmanlıq çəkir ki, elə bir narahatçılıq çəkir ki, narahatdır. Və hər dəfəsində Allaha üst tutub, Allahdan yardım istəyir, Allahdan kömək istəyir. İmam buyurur ki, bax, tövbə budur.